Salam dəyərli müəllimlər. Riyaziyyatdan bugünkü mövzumuz miqyas olacaq. Deməli, miqyas coğrafi baxımdan geniş anlayış olsa da, riyaziyyatda sizin qarşınıza imtahanda çıxa biləcək bütün sual tiplərinə təkrar aydınlıq gətirəcəm. İlk öncə miqyas haqqında təsəvvürə malik olaq. Dərsimizə keçməmişdən öncə miqyas nədir, harda istifadə olunur, daha yaxşısı da hansı növləri var? Bunlar da haqqında məlumat kimi bilməyimiz daha yaxşıdır. Deməli, miqyas real ölçülərin plandakı ölçülərə nisbətən nə qədər kiçik və ya da nə qədər böyük olmasını göstərir. Lore dildə desək, məsələn, hər hansı bir obyektin şəklini siz kağız üzərinə köçürürsünüzsə, təbii ki, onun real ölçülərinə köçürə bilməzsiniz, çünki məsələn, evin bir şəklini evi e, olduğu kimi kağız üzərinə köçürmək mümkün deyil. Ən azından sizə ev boyda bir kağız lazımdır. Lore dildə desək, Təbii ki, onu yalnız siz ölçülərin kiçilməklə göstərə bilərsiniz və bu kiçilmə miqyasdır. Və hətta görürsüz ki, dünyanı xəritənin üzərinə yerləşdirirlər. Və bir dənə kağız parçasının üzərinə bütün dünyanı yerləşdirirlər və alt, sağ alt, sağ kənarda, aşağı kənarda yazırlar 1 bölünsün məsələn 5 milyon, 1 bölünsün 30 milyon və ya həmçinin sol yuxarı kənarda həmin o 1 bölünsün 30 milyonu deməyidi çi. Reall ölçünü məsəl üçün 30 milyon dəfə kiçildiblər. Bu adlanır miqyas. Miqyasın hansı növləri var? Düzdür bu bizə riyazi baxımdan lazım olmasa da məlumat olması üçün deyək. Miqyasın ədədi növü var. Deməli, xətti növü var, bir də izahlı miqyas. Deməli, ədədi, izahlı və xətti miqyas var. Ədədi miqyas bizə lazım olacaq sualları Çox vaxt ədəd çox vaxt miqyasın sual düşür və bu ədədi miqyasla bağlı düşür. Xətt izahı miqyası isə izahlı şəkildə verilmiş miqyası, xətti miqyası isə şkala ilə göstərir. Deməli, bizə lazım olacaq miqyas ədədi miqyasdır. Keçək mövzumuzun izahına. Mövzumuzda ilk öncə miqyasın tərifi verilib. Parçanın kağız üzərində göstərilən uzunluğunun həqiqətdəki uzunluğa ola nisbətinə miqyas deyilir. Yəni Lord deyilir. Miqyas bərabərdir. Xəritədəki məsafə bölünsün həqiqi məsafə. Burada m miqyasdır düsturda. Miqyas m miqyasdır. Miqyas M miqyasdır. XM XM xəritədəki məsafədir. Xəritədəki məsafə HM isə həqiqi məsafədir. Həqiqi məsafədir. Deməli, miqyas dedik ki, miqyas bərabərdir xəritədəki məsafə bölünsün real məsafə. Keçək indi sualımıza. Deir Bakı şəhəri ilə Şamaxı şəhəri arasındakı həqiqi məsafə 120 kilometrdir. Xəritədəki təsvirləri arasındakı məsafə 2 santimetrdir. Xəritənin miqyasını tapın. İlk öncə sualınıza keçməmişdən öncə siz məsələ həllərində vahidləri eyniləşdirirsiniz. Birində santimetrdir, birində kilometrdir. Gəlin vahidləri eyniləşdirək. Kilometri çevirək santimetrə ilk öncə. Mən də bilirəm ki 1 kilometri 1000 metrdir. 1000 metrdir. 1000 metr. 1 metrimizsə 100 santimetrdir. Onda deyə bilərəm 1 kilometr neçə santimetrdir? 100000 santimetr oca. Yəni yanında 5 dənə sıfır. santimetr. 1 kilometri 100000 santimetrdir. Yəni kilometrdən santimetrə çevirmək üçün çevir, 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 yanında 5 dənə sıfır yazsın. Onda 120 kilometri, 120 kilometr neçə santimetr olar? 120-nin yanında 5 dənə sıfır yazacağam. 4 5, yəni 12 milyon santimetr olacaq. Deməli, xəritənin miqyasını soruşur məndən. Düzdür? Mənə nə verilib? Mənə sualda verilib. Həqiqi məsafə. Həqiqi məsafəm nə qədərdir? Baxın, indi tapdım. 12 milyon 12 milyon 3.6 sm. Düzdürmü? Xəritədəki məsafəm nə qədərdir? Görürsünüz, xəritədəki məsafəm 2.6 sm-dir. Məndən nəyi soruşur? Miqyası soruşur. N bərabərdir sual. Düsturum nə idi? Miqyas bərabərdir xəritədəki məsafə bölünsün həqiqi məsafə. Xəritədəki məsafəm 2 santimetrdir. Yazıram 2. Həqiqi məsafəm 12 milyon santimetrdir. Yazıram 12 milyon. 12 milyon, yəni yanında 6 nə sıfır. 2 ilə 12 ixtisar gedir. Qalır 2-yə gedir. 1 bölünsün 6 milyon. Deməli, miqyası nəyə bərabərdir? N bərabər 1 bölünsün 6 milyon oldu bizim miqyasımız. Növbəti sualımızla davam edək. Növbəti sualımızda həmin sualın analogiyasıdır. Artıq videonu dayandırıb özünüz özünüzü yoxlayın. Görək düzmədirsiz yoxsa səhv edirsinizsə, səhv edirsinizsə baxın videodan aradan qaldırın onu. Artıq dedi ki, e, vahidləri eyniləşdirə. Burda santimetrdir, burda kilometrdir. Kilometri santimetrə çevirəm. Bayaq qaydamızı da öyrəndik. Mən bildim ki, 1 kilometri 100.000 santimetrdir. Deməli, 10.350 kilometri olacaq, yanına 5 dənə sıfır yazacağam. 350-nin yanına 5 dənə sıfır yazacağam olacaq 35 milyon santimetr. Düzdürmü? Baxın, mənə real məsafəni veriblər. Həqiqi məsafəm bildim ki 35 milyon santimetrdir. Sonra xəritədəki məsafəni veriblər. 10 santimetrdir. 10 santimetrdir. Məndən miqyası soruşulur, yəni m-i soruşur. Düsturum nə idi? Miqyas bərabərdir Xəritədəki məsafə bölünsün həqiqi məsafə. Aparıb yerinə yazıram. Xəritədəki məsafəm nə qədərdir? 10. Real məsafəm nə qədərdir? 35 milyon. 35 milyon. İxtisar edir. Qalır 1 bölünsün 35 yanında 5 dənə sıfır. 3 4 5. Yəni miqyasım oldu 1 bölünsün 3 milyon 500 min. Yəni bu xəritənin miqyası 1 bölünsün 3 milyon 500-dir. Yəni real ölçü 1 bölünsün 3, yəni 3 milyon 500 min dəfə kiçildilib. Yəni biz də tapdıq ki miqyasımız buna bərabərdir. Növbəti sualımızdan davam edək. Növbəti sualımızda artıq bunu həm praktik yolları öyrədəcəm, həm də ki, düsturla öyrədəcəm ki, hansı yadınızda qalırsa, onunla yadınızda saxlayın. Bu şəhərlər arasındakı məsafəni tapın. Yəni real məsafəni soruşur. Xəritəni verib, miqyası verib realı soruşur. Düzdür? Miqyası nəyə miqyası bərabərdir? Miqyas bərabərdir 1 bölünsün 5 milyon. 5 milyon. Ha, hə, 5 milyon. Sonra Xaritədəki məsafəm nəyə bərabərdir? 15 santimetr. 15 santimetr. Məndən nəyə soruşur? Həqiqi məsafəyə soruşur. Yəni həqiqi məsafə bərabərdir sual. Miqyasım nəyə bərabərdir? Düstrum nədir? Miqyas bərabərdir xaritədəki məsafə bölünsün həqiqi məsafə. Yerə yazacağam. Miqyasın yerinə yazan 1 bölünsün 5 milyon. 1 bölünsün 5 milyon bərabərdir. Xəritədəki məsafənin x-in yerinə yazam 15, xəritədəki məsafənin yerinə. Həqiqi məsafəm nə qədərdir? Onu bilmirəm, çünki onu axtarım. Həqiqi məsafə olduğu kimi qalır. Və tənliyi başlayıram həllini. Tənliyi həll etmək üçün dedik ki, tənasüb kimidir. Yəni çarpaz şəkildə vururuq. Kənar hədlərin hasilı ortadakı hədlərin hasilinə bərabər. Biri buna vuran da olur olduğu kimi h = 15-i 15-i vururuq 5 milyona 5 milyona bu deyilir 75 milyon santimetr. İndi cavablarda ola bilər ki, sizdən kilometrlə soruşsun, ola bilər metrindən soruşsun. Artıq bunu çevirməyi bilirsiz. Yəni 75 milyon milyon santimetr neçə metrdir? 1 santimetri 1 metrim 100 santimetr deyil 100 santimetr. Onda 2 dənə sıfırı siləcəm yanından olacaq 75 yanında 4 dənə sıfır olacaq santimetr. Müs metr olacaq. Yəni 750000 metr. Əgər 75 milyon 75 milyonu santimetri kilometrə çevirsənsiz yanına 5 dənə sıfır siləcəksiniz. Çünki dedik ki, bayaq 1 kilometri 100000 santimetrdir. 5 dənə sıfır, sıfırı siləcəksiniz, olacaq 750 kilometr. Yəni baxın, indi cavab sizdən kilometrlə soruşsa, kilometrə çevirəcəksiz. Metrlə soruşsa, metrə, santimetrlə soruşsa, ilə santimetr kimi saxlayacaqsınız. Bu oldu düsturla. İndi gəlin bunu praktik yolla həll edək. Düzümü? Praktik yolla həll edək. Miqyas dedik ki, kiçilmədi. Ki, Düzdürmü? 2 ədədini və ya da 1 ədədi, belə deyək. 1 ədədi 2 dəfə kiçildib, dəfə kiçildib 12 aldık. Həmin ədəd neçə olar? həmin ədəd neçə olar? Təbii ki, 2 dəfə kiçildib 12 alırsınızsa, deməli 12-ni 2 dəfə böyüdüb həmin ədədi taparam da. Düzdür? 12-ni 2-yə vururam, olar 24. Düzdür? 2 dəfə kiçildib 12 alımsa, geri qaydadanda 12-ni 2-yə vurub 24 deyəcəm ki, 24 olub ədəd, onu 2 dəfə azaldımsuz olub 12. Miqyasda miqyasda kiçiltmə deyil. Bax 5 milyon dəfə kiçilib 15 santimetr olub. Deməli mən 15-i 5 milyon dəfə böyüdüb həmin ədədi tapa bilərəm. Deməli 15-i vururam 5 milyona. Olacaq 75 milyon santimetr. Artıq kilometrə desə bayaqçı ki, qaydanə kilometrə çevirəcəksiz. Metrlə soruşsa metrlə yazacaqsınız. Metrə çevirəcəksiz. Təkrar edirəm. Əgər Dəyi al məsafəni soruşursa, onda xəritədəki məsafəni vurursunuz bax miqyasa. Bax miqyasa. Düzdürmü? Olur 15 vurulsun 5 milyon, yəni 75 milyon santimetr. Növbəti sualımızda yenə həmin qaydaya görə bir dəfə düsturla həll edək, bir dəfə də dedi ki, qısa yolu 14-ü vuracaqsınız 7 milyona. 14 vurulsun 7 milyon. 7 milyon santimetr. Bu da elə 98 milyon santimetr. Düzdürmü? Artı kilometrə çevirsək, dedik ki, 98 milyonu 98 milyonu kilometrə çevirsək santimetri. Kilometrə çevirsək e, və yaxud da ilk öncə e, metrə çevirək. Metrə çevirsək yandan 2 dənə sıfır siləcəyik. Oca 98 yanında 4 dən 0, yəni 980000 metr. Ağəc 98 milyonu, 98 milyonu santimetri kilometrə çevirsəniz olmaz 980 km. Yanından 5 dənə sıfırı siləcəksiz. Bunu artıq öyrəndiniz. Düsturlandakı bayaqçı qaydayla miqyasın düsturu nə idi? Miqyas bərabərdir xəritədəki məsafə bölünsün həqiqi məsafə, düzdür? Miqyasın yerinə yazacaqsınız 1 bölünsün 7 milyon bərabərdir. Xəritədəki məsafəm 14-dür. Həqiqi məsafəni məndən soruşur. Çarpaş şəkildə bir-birinə vuracaqsınız. Həqiqi məsafə bərabərdir 14 vurulsun 7 milyon. Bu da eləyir 98 milyon santimetr. E, santimetr. Düzdür, artıq bunu kilometrə çevirsək, olacaq 980 kilometr, metrə çevirsək 980.000 metr olacaq. Növbəti sualımızla davam edək. Deyər 1 bölünsün 400.000 olan xəritədə ərazinin uzunluğu 6 santimetr və 8 santimetr. Yəni ərazinin uzunluğu deyəndə, yəni Ərazinin eni 6 sm, uzunluğu 8 sm. Yəni bunu nəzərdə tutur. Olarsa, onun həqiqi sahəsi neçə kvadrat kilometrdir? İlkincə gəlin baxın, məndən kilometr soruşmur, kilometr soruşur. Bu santimetrdir. Mən bunu kilometrə çevirəm. 400000, 400000. Baxın, 400000 sm-i mən kilometrə çevirsəm, nə olar? dedi ki 1 kilometrimiz 100 min 100 min santimetrdir. Onda 400 min santimetrim olacaq 4 kilometr. Düzdür? O olur nəsa? 4 kilometr. Aydındı bura kimi? Baxın, xəritənin 1 santimetri 1 santimetri reallıqda 4 kilometrdir. Xəritənin təkrarlayırəm. 1 santimetri realda 4 kilometr, düzdür? Onda 6 santimetr neçə kilometr olacaq? 6-nı vururam 4-ə, olur 24. Düzdür? Oldu 24 kilometr. Bəs xəritədə 1 santimetr 4 kilometrdirsə, onda 8 kilometr neçə olar? 8-i vururam 4-ə, olar 32 kilometr. Bəs eni budursa, uzunluğu budursa, sahəsi necə olar? S bərabərdir, bilirsiniz də, a vur b. Yəni enin uzunluğuna vurursunuz 24 km-i vurursunuz 32 km-ə. Səhv etmirəmsə, olur 768 kilometr. 768 kvadrat kilometr. Deməli, həqiqətən neçədir? 768 km. 68 kvadrat kilometr. Bu asan bir yoldaydı. Gələn indi yadda saxlayın ki, sahədirsə, 100% sahədirsə miqyasın kvadratını tapmaq lazımdır. Sahə verilsə, onda miqyasın kvadratı bərabərdir xəritədəki sahə bölünsün həqiqi sahə. Düzdürmü? Miqyasın e, ölçüsü bərabər xəritədəki sahə, həqiqətədəki sahə bölünsün həqiqi sahə, yəni miqyasın kvadratı bərabərdir. Və bunu yadda saxlayın. Sahə varsa kvadratı var miqyasın. Deməli, ilk öncə bunu rahat necə tapa bilərsiz? Gəlin bunu santimetrə çevirək, rahat olsun bizə. E, kilometrə çevirək. Bunu kilometrə çevirsək 5-dən sıfırı sildik. Olur 4 kilometr. Bax, 4-ün kvadratı, miqyasın yerinə 4 kilometr yazam. 4-ün kvadratı 16 bərabərdir. Xəritədəki sahə. Xəritədəki sahəni tapmaq üçün 6-nı vururam 8-ə olur 48. Bilirsiniz də artıq düzbucağın sahəsini tapmaq. Bərabərdir 48 bölünsün əksinə bu 1 bölünsün 4 kilometrdir. Yəni 1 bölünsün 4-ün kvadratı. Bərabərdir 48 bölünsün həqiqi məsafə. Bunu da eləyəcək 1/16. Baxın, bunun kvadratını burdan yazaq. 1/4-ün kvadratı 1/16-dır. Bərabərdir 48/həqiqi məsafə. Çarpaz şəkildə bir-birinə vursaq, həqiqi məsafə bərabərdir 48 * 16 = 768 kvadrat kilometr. Yax, bununla da cavabı tapdıq ki 768 kvadrat kilometrdir. Əksinə mahiyyətini də əksiləsəydi, bayaq ki yol daha asandı idi. Çünki dedik, təkrarlayıram bu sualı. İlk öncə bunu çevirəm kilometrə. Çünki məndə kilometr soruşdu, düzdür? Yəni bu 1-in 4-dür. 4 kilometrlədir. Düzdür? Yəni xəritədə, xəritədə 1 santimetr 4 kilometr qəbul olunub. Düzdür? Onda bunun uzunluğu 6 santimetrlisə bu neçə kilometr olar? 4 vur 6 24 kilometr olar, düzdür? Məntiqnə. Yenə də 1 santimetrim əgər 4 kilometr qəbul olunubsa, onda 8 santimetrim neçə kilometr kimi qəbul olar? 8 vuraram 4-ə 32 kilometr. Eni 24-dür, uzunu 32 də sahəsi nə olar? 24-ü vuraram 32-yə olar 768 kvadrat kilometr və bununla da cavab tapmış olaram. Növbəti sualımızdan davam edək. Növbəti sualımızda həqiqi sahə 448 kvadrat kilometr olan göl xəritədə 7 kvadrat santimetrdir göstərilib. Xəritənin miqyasını tapın. Mən də bilirəm ki, düsturum nədir? Miqyasın kvadratı bərabərdir xəritədəki məsafə bölünsün real məsafə, yəni həqiqi məsafə. Düzdürmü? Gəlin baxaq. Miqyasın kvadratı belə çıxır ki, bərabərdir 7 bölünsün çünki e, xəritəçi məsafəm 7 idi. Realdakı məsafəm 448 bax kvadrat kilometrdir. Bax diqqətli olaq. Kvadrat kilometrdən kvadrat santimetrə çevirmək üçün bax kvadrat 1 kvadrat kilometrə bax ya 10 dənə sıfır yazırsınız. 10 dənə sıfır 3 6 9 10 dənə. Baxa görə 10 dənə oldu 3 6 9 10 dənə 0. kvadrat santimetrə Yəni 1 kvadrat kilometr 10 milyard kvadrat santimetrdir. İndi 448 kvadrat kilometr də 448 yanında 10 dənə 0 olacaq. 3 6 7 8 9 10 dənə. 7 ilə 448 ixtisar gedir. Yəni medianın median yerimizi istəyirəm. Miqyasın kvadratı bərabərdir 1 bölünsün 64 qalır. Yanında 10 dənə sıfır. 3 6 9 10 dənə sıfır. Onda median yəni miqyasın özü nəyə bərabər olar? Şo çalaranda miqyasın kvadratı 1 bölünsün budusa, kökü də olacaq 8 yanında 5 dənə sıfır. 3 4 5 olacaq 1 bölünsün 800.000. Yəni miqyas bərabərdir 1 bölünsün 800.000. Və diqqət onun sıfır qəbuli tipli və çətin tipdə sualdı bax bu. Yəni ona görə bu tipli suallarda suallara diqqət olun. Növbəti sualımızla davam edək. Baxın, növbəti sualımıza belə bir qrafik verəcəksizsə, baxın burada miqyasını verib. Yəni burada göstərilmiş ölçülər 200 dəfə kiçildilmiş versiyadadır. Yəni miqyas 1/200-dür. Yəni burada verilmiş ölçülər 200 dəfə kiçildilmiş ölçülərdir. Və mənə deyir ki, qonaq otağının sahəsini tap. Qonaq otağının sahəsi, realda sahəsini soruşur da, həqiqətli sahəsini soruşur. Qonaq otağının belə deyək, həqiqi sahəsində. Həqiqi həqiqi yazaq da. Həqiqi sahəsini tap. Yəni rialda hə, sahəsi çıxır. İlk öncə bax qonaq otağı buradır. Düzdürmü? 4 santimetrdir. 200 dəfə kiçilib 4 santimetr olub da, yəni deyək ki, miqyas 200-dür. 1/200-dür. Baxın, 200 dəfə kiçilib nəçə olub? 4 olubsa, deməli, bunu 200 dəfə bölsən real sahəni verərsən. 4 vuruşun 200, olar neçə? 800 santimetr. Baxın, 6 santimetr 200 dəfə kiçilib olub neçə? 6. Deməli 6 vuruşun 200 bərabərdir 1200 santimetr. Düzdür? İndi 1200-ü vururam 800-dən. 1200-ü vururam 8-ə. Sahəsini tapmaq. Çünki eni oldu 800 Uzunluğu oldu neçə? 1200. Biz də nə edirik? Enni vururuq uzunluğuna, sahəsini tapmaq üçün. Bax bu otağın sahəsini tapmalısın. Onda S bərabərdir A x B kimi yazım bilin. Enni uzunluğuna vuram, 800 vururam 800-ü vururam 1200-ə. Bu da eləyir 96. Yanında da 4 dənə sıfır. Yəni 96000 kvadrat santimetr. Düzdürmü? Oldu 960000 kvadrat santimetr. Ola bilər ki, kvadrat metrdən soruşsaq, mən də bilirəm ki, 1 kvadrat santimetri 1 kvadrat santimetr neçə kvadrat metrdir? Və ya da belə düşünür, 1 kvadrat metri kvadrat metri 10000 kvadrat santimetrdir. Onda 96000 kvadrat santimetr İti kvadrat metr olar. Yanından 4 dənə sıfırı pozursunuz, olar 96 kvadrat metr. Deməli, realda bu otağın sahəsi 96 kvadrat metrdir. Düzdürmü? 96 kvadrat. Və otdaki sizə bir dənə də asan yolu öyrədim. Baxın, bir dəf, bir dənə də asan yol öyrədəcəm sizə. Diqqətli olaq. Bax, otağın sahəsi kvadrat metrdən soruşur, fərz edək ki bizə. Bu 200 santimetrlə Yəni 2 metrdir. Düzdür? 200 2 santimetrdir. Yəni belə deyək 2 metrdir. Bunun sahəsi planda neçədir? 6-nı vururam 4-ə 24 kvadrat santimetr. Həmişə bu 24-ü miqyasın sahə olanda kvadratına vurun. 24-ü vurursunuz miqyasın kvadrat 2-nin kvadratı, kvadratı 4-ə. Olur neçə? 96 kvadrat metr. Gördünüz? Sadə yoldur. Və yaxud da ki, belə deyək. Bax 4 2 dəfə kiçilib, bax 2 dəfə olub 8 budur. 6 3 dəfə kiçilib olub 12. Yəni kiçilmiş versiyası 6 olub da, 2 dəfə kiçiləndə 6 olub. Deməli özü 12 olub. 12 vur 8-i olur 96 kvadrat santimetr. Və yaxud bayaqçı yolla həll edin. 400 bu 200 o deməyə ki, 200 dəfə kiçildilib burdakı ölçülər. Düzdür? 200 dəfə tislips olub bu neçə? 800 əvvəl 8 oldu da, realda 8 olub. Burda da 1200 olub. Bunun sahəsini tapanda nə edirəm? Enni vuram uzunluğuna olur 960 100 kvadrat santimetr. Çünki santimetrdir. Kvadrat metrə çevirəndə 4 dənə sıfırı silirəm. Olur 96 kvadrat metr. Bununla da biz tapdıq ki, qonaq otağın sahəsi 96 kvadrat metrdir. Birdən məndən soruşur yataq otağının sahəsini tapın. Gəlin tapmağı öyrənək. Yataq otağın sahəsini deyirsə, yəni buranı mən tapacam. 5 də 1 ölçüsü də 6-dır. 5-i 200 dəfə kiçildirlərsə, riyalda 5-i 200 dəfə kiçildirlərsə riyalda nə olacaq? 5 vursun 200. Yəni 1000 santimetr. 6-nı 200 dəfə kiçildirsə olacaq 6 vursun 200 bərabərdir 1200 santimetr. Əvvəlcədən bunları metrə də çevirə bilərsiniz. 1000 santimetr 10 metr deməkdir. 1200 santimetr 12 metr deməkdir. Cəmi 120 kvadrat metr. 120 kvadrat metr. Deməli bu otağın sahəsi realda 120 kvadrat metrdir. Yəni bu şəkildə siz planda verilmiş ölçülərin sahəsini tapa bilərsiniz. Bununla da biz miqyas mövzusunu yaxınlaşdırdıq. Diqqətinizə görə sağ olun.